Salam hörmətli kanal izləyicilərimiz. Bu günləri Masadırqəsəbəsində, Masadırqəsəbəndə deyilik, Masadırqəsəbəsinin girişində şəxsi tikili 4 sot torpaq sahəsinin üzərində inşa olunmuş 2 mərtəbəli evimizdən danış edirəm. Birinci növbədə həyətan sahəsi ilə. Bax, belə bir gözəl bir həyətan sahəsi var. Yəni burda ağac-kül əkə bilərsiniz tam rahatlıqla. Bax, belə bir gözəl bir həyəyətan sahəsi mövcuddur burda. Manqallı, pisetkə də yara bilərsiniz. Yəni alacın öz istəyinə arasıdır burda. Sağ tərəfində belə bir nar ağacları da burda mövcuddur burda. İndi isə mən ümumi həyətan sahəsindən və ondan sonra evimizin içini mən tanıdış edəcəm. Burda belə vəziyyətdə mövcuddur. Burda gidrofordu, bu da hamsı tam qaydasındadır. Həyət də gördünüz, tam ət daşla döşənilib. Bax, belə bir həyətan sahəsi mövcuddur. Ağac gül əkmək üçün çox gözəl əlverişli bir yerdir. Tam yaşayış olan yerdir, masazın girişindədir. Burdan da evimizin ümumi giriş darvası, sol tərəfdə isə qapısıdır. Rahatsın həyətinə 5-6 nə maşın rahat daxil olur. Onu da qətirə bilirsə. Pəncərələr hamsi ös həyətinə baxır. 2 mərtəbə. 1-ci və 2-ci mərtəbələr hamsi manat betonla təssis olunub. Belə 4 metrəli darvazadır burada. Mərkəzi konsent trapnəkin bax burada görürsünüz, qoyulub. Buradan da bir daha mənəsin evimizin fasad görünüşünü görürsən. Bax belə bir gözəl bir fasad görünüşündədir. Tam yaşayış olan bir yerdir. Sağda isə evimizin mangal üçün əlavə blok tikintisi var burada. Moykasıdır. Mangal hissəsi sağ tərəfdədirsə, sol tərəfdə də yarada bilərsiniz. Yəni arımızın öz tənasıdır. Əsas odur ki, betonla təsir olunub, kaflənlənib, üstü hazır vəziyyətdədir. Divarım, həsarim fasadı və evimizin fasadı taş örtü və emüsiyadır. İndi is evimizi təqdim edəcəm. Burada evimizin bax belə bir gözəl bir giriş hissəsi var. Evimizdə iki tərəfdən giriş hissəsi var. Bunu da sizə mən izah edim. Evimizin əsas giriş hissəsi buradandır və sol tərəfdən də həyətinə, bağına, bağına bağçasına çıxan bir Apı burada mövcuddur. Onu da göstərdim sizə. Bax, bu qapı da gördüyünüz kimi birbaşa bağına, bağçasına sıxıl balkonda mövcuddur burada. Bir daha qat quralım. Şəxsi tikilidir. 2 mərtəbə. 1 və 2-ci mərtəbələri hamısı ana betonu tərsin, istıq polla tərsin olunur. Evimizin giriş tərəfi sağda gördüyünüz kimi avtomatlar, bütün razıqlıqda, kondisionerlər hamısı ayrı-ayrıca elektrik aycıları mövcuddur. Evimizin girişini göstərdim. Metlanı döşənli və istıq polla tərsin olunub. Sağda evimizin qonaq otağıdır. Sol tərəfdə isə evimizin eee kombi otağı, sanitar qovşağı, salon z və burda isə mətbəximiz və bu da göstərdiyim kimi evin arxasından rahatcılıqla an bağına, bağçasına çıxmaq üçün əlavəlar torpaq ayaq e, qapı burda. Burası isə bizim sanitar qovşağıdır. Yuxarısı asma tavana tərz olunub. Sanuzelidir bu növbə yoxsa asma tavlan təziz olunur. Hörmət qanal zəhməy yer isti polla təziz olunub. Mən xatırladım. 1-ci və 2-ci mərtəbə arası stup oldu. Burası evimizin kombi otağıdır. Həm kombi otağı, həm də kladovka, paltaryan maşını qablası burada əlavə olub trapun da. Vuru, burada yerdə trapun qolu isti soyuq su yolağı kimi çəkilib burada. Belə gözəldir mətbəxdir. Mətbəx. İrimi kvadratdır ki, razılan burda məktəbə gedirdidən savayə, stol-stul burda qovru arasından da burada, bu, edə bilərsiz. TV və elektrik xətləri hamısı çəkilib, pəncərəsi birbaşa öz həyətinə baxır. Pelikan da gördüyünüz kimi anaft betonla təsiss olunub, özü mərmərlə işlənilib. Koridor da yeterəncə genişdir. Burada da yenə də gardrop yadıra bilərsiniz. Burası evimizin qonaq otağıdır, qonaq otağı da iki dənə. 1 2 3 dənə pəncərədir ki, hamısı bu səhətinə baxır. Belə bir gözəldir. Ona otağın yuxarsın alçıpanı fiqurlarla da mən siz göstərdim. Pəncərələrin qıravları, podokontrləri hamısı mərmərlə təsirlənən təbii mərmərlərdir buradan. İndi isə mən siz ikinci mərtəbəsinə tanış edəcəm. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxıla bilərlə birinci növbədə siz tanış ola biləsiniz. İnşallah ev olmı insanlar Allah Taala belə gözəl evlər qismət etsin. İkinci mərtəbədə isə 1 2 3 4 dənə otaq mövcuddur burada. Ümumi evimiz 5 otaqdan ibarətdir. Və sağ tərəfdə isə evimizin salonuna qoşulub balkonuna çıxışıdır. Bura evimizin bir yataq otağıdır. Bax belə bir gözəl bir yataq otağıdır. 2 dənə pəncərəsi mövcuddur ki, burada hər pəncərəsı səhətinə baxır. Xatırladım ki, massazur qəsəbəsinin girişində evimiz yerləşir tam girişində 4x4 torpaq əsası üzərində 2 mərtəbə 5 otaqdan ibarətdir. Bura isə evimizin ikinci mərtəbəsində sanitari qovşağıdır. Burada əlavə olaraq gördüyünüz kimi duş kabineti üçün əlavə otaq burda yer saxlanılıb. Duş kabinet qoyacağı üçün 2 tənə trap qoyulub burada. 4 dövrəmə qoşa daşla nişanlı. İndi isə uşaqlar üçün nəzət tutmuş yataq otağı ilə mən sizi tanış edirəm. Bax, belə bir uşaqlar üçün nəzət tutmuş yataq otağıdır. 2-ci mərtəbə istip fonla tərtib olunub və bura isə evimizin 4-cü otağıdır. Pəncərə gördüyünüz kimi bilbaş mərmərləndi, təqri mərmərləndi. Burda da bilbaş həyətinə gördüyünüz kimi baxışıdır. Bütün pəncərələr hamısı səhətinə baxır. Aboylar hamısı, yuqlana aboylarda, moş aboylarda, qapılar da bahalı qapılardır. Burada gözəllə natiqlər qoyulub gördüyünüz kimi qardaşları qapçı spotlar, əlaqəli spotlar hamısı bu əlaqə ilə veriləzi. Bura isə sonuncu yataq otağıdır. Evimizin qiyməti 150 min manatdır. Sadəcə sus, sus ki, real alıcı ona endirim olacaq. Burda torpağın sudu həqiqətən də çox bahadır, yəni 20 minlə yuxarıdır ki, aşağı deyil. Və sonunda mən sizə balkonla tanış edim. Sənətdar tamir otağında da bir başa ataraq adı alıq-satqı da bax, belə bir gözəl bir balkonu var ki, burada da kollektor sistem bax burada yığılıb belə bir gözəl həyətanın sayəsində mən səfər etdim. Əla məlumatımı zəhvura bilərsiz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni saçı çıxıbmlərin 1 noyabrda siz tanış olavasınız. İnşallah ev olmayan insanlara Allah Taala belə gözəl evlər qismət etsin. Burada gördünüz ki, dama çıxmaq üçün əla bir yer də saxlanılıb ki, yəni damada çıxmaq rahat olsun.